könüllüləri içəri buraxmırlar. Bura nədir? Ölüm kampıdır, gestapadır. Bugün 50-dən çox insan qanunsuz şəkildə küçələrdən oğurlanaraq naməlum istiqamətə aparılan, bəzən isə yerindəcə güllələnən itlər üçün toplan sahibsiz itlərə qayğı mərkəzinin önündə toplaşıblar. Aksiyada aktiv şəkildə Azərbaycanda heyvanların hüquqlarının bərpası, onların rifahı üçün çalışan, xilas etməklə məşğul olan aktivistlər, bu problemlə maraqlanan çoxlu tələbələr, gənclər və jurnalistlər iştirak ediblər. Toplan sahibsiz itlərə qayğı mərkəzinin müdiriyyəti ora gələnləri qəbul etməyib və əraziyə polis çağırıb. Aksiya iştirakçıları bildiriblər ki, bugün səhər də bir neçə ünvanda mənzil istismar sahəsi işçiləri itləri oğurlayıb maşınları dolduraraq aparıblar. Onlar deyir ki, işçilər tutduqları hər bir it üçün müəyyən məbləğdə pul alırlar. Aksiya iştirakçıları heyvanlara qarşı bu qeyri-insani hərəkətləri son qoyulması üçün ictimaiyyətdən dəstək vermələrini xahiş ediblər. Aksiya insidentsiz başa çatıb. Onu icra edən yoxdur, amma öldürmək üçün icraçı var. Toplanın maşınlarının nömrəsi ortaya hazır, açıq göründüyü halda inkar edir. Sonra nədən qapıları açıb könüllüləri içəri buraxmırlar? Bura nədir? Ölüm kampıdır, gestapadır. Ya da hərbi zavod. Dünyanın bütün sivil ölkələrində bütün könüllü heyvan sevərlər saat 5-ə qədər, saat 9-dan 5-ə qədər içəri girmə hüququ vardır. Azərbaycan sivil ölkədirsə bu qanunlara əməl etməlidir. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin fikrini işıqlandırmağa hazırıq.